Ağıl olmasa elm nəinki faydasızdır, elm faciədir bəşəriyyət üçün. Ağıl insanı vadar edir öyrənməyə, ağıl insanı vadar edir seçməyə, ağıl insanı vadar edir əmələ. Bunlar hamısı ağılın nəticəsidir. Bugünkü gündə mövcud şəraitdə bəşəriyyətin dərdlərini hərdən biz sadalayırıq xütbələrdə. Bəşəriyyətin, insanlığın dərdlərindən biri də ağılsız elmin dünyaya hakim olması. Biz bütün mövzuları ağıl müstəvisində müzakirə etməliyik. Dinin sözü budur, dindir, gəlin, hər şeyi təhlil eləyək, ağıllı nə də onu eləyək. Başqa bir söz demir. Ağıl da ortaqdır bütün insanlar üçün. Nisbi nəticəyə gələ bilməz, biri üçün belə digər. Bunlar hamısı boş əfsanə sözlər. Bəli, hər bir nəzəriyyə o zaman tutarlıdır ki, praktikada özünü təsdiq eləsin. Bu sözdən əksinə dinlə lehinə həmişə istifadə edilmək. Siz gözəl danışırsınız, biz isə praktik nəticə əldə edirik. Amma darıxmaq lazım deyil. Biraz vaxt verin, görəcəksiniz. Praktika necə rüsva eləyəcək bu sistemi? Ağılsız bir düzənin heç bir perspektivi yoxdur. Nə qədər elmə təşviq etsə də, qətiyyətlə deyirəm, heç bir perspektivi yoxdur. Qısa müddətli sıçrayışlar ola bilər. Amma həll edici bir nəticəsi olmayacaq. Bu sistem göz önündə çökməkdədir. Çökür. Yeganə səbəb nədir? Ağla əsaslanmamaq. Bu sistemin ən böyük nöqsanı budur. Dindarlar, din xadimləri minbərlərdən nə dedi? Əxlaqsızlıq, fəsad, ay dünya. Bütün bu söhbətləri qoyaq kənara, sadə dinləndiyə. Deyək, tutduğunuz yol ağılsız yoldur. Bu daha effektiv tənqiddir. Ağılsız yoldur. Ağla zid yol gedirsiniz. Ağıl olmasa elm azdırır və müasir dünyanın azğınlığı ağıl yolundan azmasındadır. Ağıldan uzaqlaşmağındadır. Tələsi nəticələrlə qanı eləməyə çalışırlar insanları. Tələsi ötəri nəticələrlə. Bütün bu problemlər, tənhalıq nazirlikləri, nə bilim mən, demografik vəziyyətdə, nəsil artımında problemlər, hamısı vaxtında atılmış ağılsız addımların nəticəsidir. Müasir özünü inkişaf etmiş adlandıran dünyanın. Müasirlik deyil bu, ağılsızlıqdır. Ağılsızlığın da azı nəticələrini görür. Bu qadınlar arasında bu qədər depressiyaların, ruhi pozuntuların, psixoloji xəstəliklərin səbəblərindən biri budur ki, düzən özü dağılıb. Məhrəmlərlə evlənməyə başlayıblar. Hüquqiləşdirirlər, legitimləşdirirlər. Bacı ilə qardaşın evlənməsin. Sən Allah buna ağıl, çox ağıl lazımdır. Həmcinslər evlənir. O gün görürəm, üçü evlənir. Üç dənə həmcins, eyni cinsdən olan insan evlənib. Uşaq götürüblər, uşaq çaşbaş qalıb. Birinci ata, ikinci ata, üçüncü ata. Və bu müasir inkişaf eləmiş dünyadır. Bunu əxlaqi fəsad adlandırmaqdan əvvəl denən ki, ağlı nə günə qoyursunuz? Ağlı sıradan çıxardırsınız. Deyir, nə olsun, əsas budur ki, könlü belə istəyir, insan azadlığı. Bu qədər məsələlər sadədir, dolaşıq deyil. Dolaşıq deyil. İnsan haqları və bunu diktə eləyir və bunu əməl eləməyən dövlətlərə sanksiya tətbiq eləyir. Deyir, sən də mənim kimi olmalısan. Hamı ağıl yolundan azmalıdır və bundan sonra onun dalıca gedən ilə onun ağlında. Ona görə də kimlərsə burada qərb demokratiyasının insan haqları haqqında nağıllar danışanda mən artıq ürəyim bulanır şəxsən. Gəlib bizdən də bunu tələb eləyəndə, başqalarından da bunu tələb eləyəndə, özünü ağıllı göstərəndə adam doğrudan da artıq bilir ki, bu bir oyundur, oynayırlar. Alternativ yol təqdim eləyir, din ağla söykənən yol. Peyğəmbərlər hamısı gəlir ki, ağıllı cəmiyyət formalaşdırsınlar, vəssalam. Peyğəmbərlər hamısı gəlir ki, ağıllı cəmiyyət formalaşdırsınlar, vəssalam. Ağıllı yetkin cəmiyyət formalaşdırsınlar. Peyğəmbər gəlir ağılı işə salmağa. Ağıl işə düşdüsə, yetkinlik gəlir. Peyğəmbər cəmiyyəti tərbiyələndirməyə gəlir. Yəni, nə edir Peyğəmbər?
İlk növbədə Peyğəmbər insanları özünə yox, Allaha dəvət edir. Allaha dəvət edir. Udu ilə səbili rəbbikə. İnsanları Rəbbinin yoluna çağır. Hansı şəkildə? Yəni özünə çağırma. Allaha çağır. Hansı şəkildə? Bil hikməti. Hikmət yolu ilə. Hikmət vasitəsilə. Hikmət nədir? Ağıllı olsunlar, ağılları işə düşsün. İmam Hüseyn qətligaha 6 aylıq uşağını apardı, özünü, əzizlərini apardı ki, cəmaat düşünsün, düşünsün. Mən kimlər Yezid kimlərinə beyyət etməz. Bunu izah elədi, düşündürmək üçün bu qədər qurban verdi. Sonra anlayacaqsınız, sonra başa düşəcəksiniz. Amma sizin başa düşməyiniz üçün mən də qurban getsəm dəyər. Görün, cəmiyyətin düşünməsinə nə qədər qiymət verir. Ağıllı olsaydınız, qurbana ehtiyac olmazdı. Özünüz təhlil eləyərdiniz, düz qərar verərdiniz. Ağılınız yoxdursa, başınız daşdan daşa dəyməlidirsə, mən qurban gedəcəm ki, heç olmasa ayılasız. Sizin ayılmağınız üçün Hüseyn qurban getməlidirsə, ağlı uzun işə düşməsi üçün ev yox. Mən gedim, pək ağlı uzun işə düşsün. Görün, ağıl nə qədər dəyərlidir. Cəmaat ağıllanmasa, Əli xanın işin olacaq. Cəmaat ağıllanmasa, İmam Hüseyn qətligaha gedəcək, İmam Həsən bağbanlıq eləyəcək. Cəmiyyət yetkin olmasa, seç o münafiqləri öldür, təzə münafiq istehsal eləyəcək. Ağıllı cəmiyyət deyil. Yenə də hiləgərlər başa keçəcək. Çünki ağıllı cəmiyyət deyil. Ağıllı cəmiyyət o qədər önəmlidir ki, min illər keçib bizim imamımız qeybdədir. Gözləyir ki, nə olsun, nə olsun, nə baş versin. Bu baş versin ki, cəmiyyət ağıllansın, insanlar ağlını işə salsın və nəyin faydalı, nəyin ziyanlı olduğunu anlasınlar.